Reper Elşad Xosinin şovdan gedərkən Vüsaliyyə Kərimovaya ünvanladığı sözlər gec də olsa cavabsız qalmayıb. Yeniçi Ağaca açıqlama verən Vüsaliyyə Kərimova məsələyə münasibət bildirib. Elşad orada bir söz dedi ki, güya Yaşar məni ona tapşırıb. Yaşar bilər, Elşad bilər, bunun mənə aidiyyəti yoxdur. Mən gedib Elşada deməmişəm ki, Yaşar məni sənə tapşırıb. Xosey həmən gün mənə psixoloji təzyiq göstərmək istəyirdi. Buna görə də araya belə söz atdı. Suda boğulan saman çöpündən yapışdığı kimi Elşad da bu sözdən yapışıb, özünü duruya çıxartmaq istədi. Məni vurmağa çalışdı, amma alınmadı. Heç Yaşardan soruşmayacağım ki, mən onu tapşırmışdın ya yox, çünki lazım bilmirəm. Aparıcı şovda olduğu müddətdə haqqında artıq əskik danışanların cavabını tək-tək verəcəyini də bildirib. Hələ dəqiqləşdirirəm, görüm kim mənim barəmdə hansı təhqiramı ifadələr işlədib. Mən özümə hörmət edən xanımam, dəqiqləşdirmədən havaya söz uçurmuram. Amma dəqiqləşdirəndən sonra həmin adamı yerlə yeksan edəcəm. Kim haqqımda nə danışıbsa cavabını çox sərt alacaq. O adam dönüb keçmişinə baxsın, dünənlə bağlı həqiqətləri açıb töksəm, ona baha başa gələcək. Qeyd edək ki, Günəl Ələkbarova şonu digər iştirakçısı Vüsaliyyə Kərimov haqqında belə deyib. Sən kimsən ki, oğlun yaşında olanla görüşürsən?